Salam hörmətli tamaşaçılar, bugünkü qonağımız Alkredit şirkətinin CEO-su Elşad Yusiflidir. Elşad, xoş gördük səni. Sağ ol, çox sağ ol. Elşad Azərbaycanda məşhur startup-erlərdən və startup-çı sahibkarlardan biridir. Elşad bundan öncə NetTrends şirkətini startup olaraq buraxıb, Türkiyədə təhsil alıb, Türkiyədən sonra Azersel şirkətinə dəvət alıb, Azersel şirkətinin IT bölməsində çalışıb və daha sonra NetTrends şirkətini yaradıb. Ondan sonra isə ikinci bir startup olan Alkredit'i yaradıb. Bugün biz Elşadla Alkredit barəsində danışacağıq. Elşad, xoş gördük səni. Sağ ol. İlk sualımız belədir. Azərbaycandakı startup mühitindən razısan mı? Çox razı olduğumu demək olmaz, amma hələ ki nə qədər ki proyekt çıxmayıb, milyonluq bir proyekt çıxmayıb, o razı olmaq tez olardı. Heç olmasa bir dənə yaxşı proyekt çıxmalıdır. Azərbaycan xaricinə bir dənə yaxşı proyekt çıxmalıdır. Ondan sonra razı olmaq olar, ondan sonra başlamaq olar razı olmağa. Start üçün səncə, çünki sən Türkiyədə də təhsil almışsan və sənin tələbəlik illərinə düşür Türkiyədəki startup dövrlər, elektron ticarət dövrlər, yeni biznes modellər. Yəni sən həmin də vaxtı çox gənc idin və belə deyək, o bazarı bir sahibkar olaraq yox, bir gənc olaraq, yeni bir girişimci olaraq daha belə deyək, gənc bir kafa ilə, bir 25 yaşlı bir gənc olaraq, 20 yaşlı, 23 yaşlı bir gənc olaraq görmüsən Türkiyəni. O vaxt ki Türkiyə mühiti ilə, sənin gənclik tələbəlik illərindəki mühitlə indiki Azərbaycandakı startup durumunu müqayisə etmək olarsa, hansı daha üstün mövqedədir hal-hazırda? Belə deyək, sənin tələbəlik illərindəki Türkiyə və 2015-ci ildəki Azərbaycan. Əslində gənclik də çox dedim, belə gənc o vaxtı, gənc vaxtında mən hələ də özümü gənc hiss eləyirəm. Hələ də elə o vaxtki enerjini özümdə hiss eləyirəm. O tələbəlik vaxtındakı. Çünki o elə şeydir ki, ömür boyu öyrənmək lazımdır. Ömür boyu təzə şeylər öyrənmək lazımdır. Ömür boyu nəsə araşdırmaq lazımdır. Baxmaq lazımdır ki, təzə nə edəmək olar. O ki, qaldı müqayisəyə, mən valla düzünü desəm, mən o vaxtki şeyi hələ də Azərbaycanda görmürəm. Mənə elə gəlir ki, biz deməli Türkiyədən belə baxanda, yəni 10 ildən də artıq gerideyik. Çünki mən Türkiyədə olanda hələ bu artıq e-ticarət partlamışdı, artıq bir büdcələri var idi, artıq işləyən bir şey idi, bir altyapı var idi, yəni e-ticarətin işləməsi üçün. Yemək səpəti misal üçün var idi artıq o vaxtlar, indi satılır. Bizdə hələ elə bir sistem oturmuyub. Dediyim kimi, bizdə bu şeylər hələ çox yəndi. Bizdə startup sözü hələ 2 il oldu ki, bazara girib. Yəni 2-3 il bilmirəm, oldu mu, olmadı mı. Çox təzədir. Amma ki, gedişatı mən biraz optimistik baxıram. Baxıram ki, təzə proyektlər çıxır. Məsəl üçün, startuplar çox yeni olanda 2 il əvvəl çox sadə startuplar var idi, ancaq ideyalar var idi. İndi görürsən, doğrudan da layihələr var, doğrudan da biznesə çevrilmiş proyektlər var, hansı ki bazarda bir transaction var. Ona görə optimistəm mən mövzu haqqında, amma ki o Türkiyə ilə qarşılaşdırmağa... Məsələn, onlayn televiziyalar var, periskop vasitəsində artıq televiziyalara çıxmırıq. Televiziyalar telefonlarımızın içinə daxil olur. Bəli, sənin sayəndə onu da öyrənmiş olur Azərbaycan. Belə ilk, yəqin ki, ilk periskop istifadəçilərindənsən Azərbaycanda. Xüsusilə də doğrudan da seyircisi olan. Təşəkkür edirəm. Elşad, ikinci sualıma keçmək istəyirəm. İsaq Məlikov adında, İsaq adlı bir dostumuz, gənc startapçılardan biri, Sumqayıt. Daha özlə fəaliyyət göstərən startupçılarımızdan biri sənə sual verdi ki, növbəti startup proyekti düşünürsənmi? Sumqayıt bizim üçün doğma şəhərdir də. Mən kolleci Sumqayıtda oxumuşam. Biz Coratda nə qədər olmuşuq. Sumqayıtı belə qarış-qarış olmasa da bir xeyli tanıyıram mən. Təzə startup deyəndə ki, əsas indi fokus olmuşam mən Alkreditə və digər ağlımda bir neçə dənə fintech startuplar var. Amma ümumiyyətlə bu Alkreditin ətrafındakı mövzulardadır.
Yəni Alkredit bilirsiniz ki biz birinci olaraq bankların bütün kreditlərini bir sayta yığdıq və oradan müqayisə imkanı verdi və gördük ki doğrudan da çox tələb var imiş. Ondan sonra sifarişi də açdıq. Hal-hazırda bizim saytımızdan ayda 4000-dən artıq sifariş olur. Hə, o mövzuya girməyin. Ona abdelli, ayrıca bir sual, üzr istəyirəm ifadəmə görə. Ayrıca sual kimi ünvanlayacağam. Bu arada Anar Nəbi, o corat deyə bir replikada yaxşı replikada verdi. Anarı da buradan salamlayırıq. Bizim kanalın daimi izləyicilərindəndir. Təşəkkür edirik Anar buradan sənə də. Və eyni zamanda canlı baxanlar, baxan yüzərlərdən də yüzərlərə də bildirmək istəyirəm ki, canlı suallarınızı da elə Periskopa da, Facebooka da verə bilərsiniz. İkinci sualım, üçüncü sualım. Deməli, son dövrdə partlayan şey startup layihələrindən biri də Alkredit layihəsidir. Amma bundan öncə istəyirəm sənin ilk startup layihəsinə fokuslanam. Son bir 2 ay bundan öncə müsahibələrin çıxmışdı və belə deyək də Azərbaycan gəncinin bu dəqiqə böyük bir arzusu demək Ramin Orucovu da buradan salamlayırıq. Yeni xəttimizə qoşuldu. Azərbaycan gənclərinin belə deyək arzusu Azercell kimi nəhəng bir şirkətdə işləməkdir. Türkiyədə təhsil almış bir gənc gəlib Azərbaycan gəncinin xəyallarında olan bir şirkətdə çalışırsan çox gözəl bir maaşla və birdən qərar verirsən ki startup mühitinə atılasan və NetTrends-i qurasan. Bu qərar vermək sənin üçün çətin olmadı mı? Necə oldu ki Azercell kimi davamlı maaş alacağın və gələcəkdə çox uğurlu karyeralara sürətlə addımlayacağın bir yerdən belə bir riskli sahə özdə 3 il bundan öncə olub da səhv eləmirəmsə 3 il bundan öncə belə bir keçid elədin. Əslində riskli deyəndə ki, adam qıraqdan baxanda təbii ki, riskli, əslində özünə də riskli görünür, amma ki, ideya, maraqlı ideya olanda, ondan sonra və inananda ki, sən bunu doğrudan da gerçəkləşdirə bilərsən, bir nəticəyə gətirə bilərsən, onda o riski adamın gözü görmür, belə deyim. Yəni, bizdə də elə oldu, məndə də elə oldu. Mən 5 il idi ki, artıq Azercell-də işləyirdim. Bəli. Çox sağ ol. 5 il idi ki, Azercell-də işləyirdim və bu ideya formalaşandan sonra, başımızda pişirəndən sonra və artıq başlayıb layihəni bir yerə, bir mərhəliyə gətirəndən sonra gördüm ki, ya doğrudan da bu layihənin gələcəyi var. Ondan sonra təbii ki, Azercell-dən ayrıldım. Ondan sonra bu layihənin dalınca düşdü və doğrudan da çox müvəffəqiyyətli oldu. Biz 2 ilin içində böyük şirkətlərin qazanmayacağı büdcələrlə belə deyim, abarotumuz o büdcələrə dövriyyəmiz. Dövriyyəmiz, bəli, yüksəldi elədi. Düzdür, axırı, hələ daha doğrusu axırı demək tezdir. Yəni, bəzi problemlər oldu, amma ki, yəni, layihə olaraq, həm ideya olaraq özünü ispatladı. Yəni, o problemlər ondan sonra oldu, o şəxslərlə əlaqəli problemlər idi. Yəni, layihə olaraq, startup olaraq və məhsul olaraq özünü ispatladı. Öz istəyirəm. Yəni, heç vaxt mən bəzən soruşurlar ki, peşmansam mı? Heç vaxt peşmançılıq şükür Allah'a hiss eləməmişəm. Allah da hiss elətdirməsin inşallah. Ramin Orucov sual verir ki, elə cavab verdin. Elşad peşman deyilsən mi? Yox, heç vaxt. Şükür Allaha, belə qısa bir müddətlik də olsa ağlımda gəlməyib ki, ayda bəlkə də çıxmazdım. Yəni, onu şükür Allaha hələ hiss eləməmişəm. İnşallah Allah utandırmasın bundan sonra da. İnşallah. Eləməyim, çünki... Amma bu, özür istəyirəm, bu cəmiyyətdə NetTrends-lə bağlı bəzi şayələr, xoşa gəlməz informasiyalar dolaşır. Xahiş eləyərdim, buna da aydınlıq gətirərsən. İlk dəfə olaraq canlı, belə deyək, şok olacaq. Nə baş verir NetTrends-də? Və bu an, bu dəqiqə üçün sən NetTrends-dəsənmi və NetTrends-də sənin ətrafında baş verilən hadisələr nədir? Cəryan eləyən hadisələr nədir? Əslində, bu mövzu ilə əlaqəli çox belə çox danışmaq istəmirəm. Çünki arxa tərəfdə, yəni, bununla əlaqəli çalışmalar davam edir. Mən öz, yəni, hamı bilir ki, artıq bazarda hamı bilir ki, bu
məhsul mənim məhsulum olur. Daha sonra biz ortaqlarla anlaşa bilməmişik bəzi səbəblərə görə. Yəni onun çox detallarına indi girmək istəmirəm. Növbəti verilişlərdə ancaq onu demək istəyirəm ki, hələ bu layihə tamamlanmayıb, hələ davam eləyir. Bu proses davam eləyir. Yəni ki inşallah yaxşı yöndə nəticələnəcək. Həqiqət kimin tərəfindədirsə o yöndə də nəticələnəcək. İnşallah. Növbəti sualımız al kreditlə bağlıdır. Buyur, buyur. Əslində çox istərdim ki, as TV kim olmasın. Mən içəyəm. Sən içəyə bilmirsən ona görə. Ona görə özümü rahat hiss edə bilirəm. Sən bir yandan. İçirəm. Çox sağ ol. Al kredit proyekti, növbəti proyektin, növbəti uğurlu proyektin al kreditdir. Buna da inşallah uğurlar arzulayıram. Necə oldu ki, al kredit proyektini start eləməyə qərar verdin və o proyektdə durum nə yerdədir? Al kredit belə oldu ki, əslində bütün dünyada fintech, yəni finans texnologiyaları da belə deyək, Azərbaycanda fintech layihələr gündəmdədir. Yəni ki, bütün dünya bu pulla əlaqəli, pulla, daha çox transfer, pul transferləri olsun, ödəmə şeyləri olsun, məsələn, mobil ödəmələr və s. Yəni, bu fintech layihələr startapların içində parlayandır, axır dönəmlərdə parlayır. Amma Alkredit layihəsinin ideyası mənim hal-hazırda ortağım olan Rəşad tərəfindən mənə təklif olunub ki, belə bir layihə eləyək, o ideyanı o təklif eləyir və bir yerdə başlamışıq bu layihəni həyata keçirməyə. Və bu layihə də kifayət qədər müvəffəqiyyətli oldu. Biz bir ildə başlamışıq, artıq banklarla işləyirik, artıq minlərlə sifariş alırıq, artıq bizim sistemimizdən sifariş sayısı 20 mindən artıqdır. Maşallah. Yəni, yaxşı gedir, layihə yaxşı gedir. Həm banklarla işləyirik, həm kredit təşkilatlarla işləyirik və yeni sürprizlər gözlənilir. Hal-hazırda yəni səssiz bir şəkildə çəkilmişik otağımıza. Backgroundda çox güclü işlər gedir. Yəni, bir aya qalmaz biz elan eləyəcəyik. Sevindirəcəksiniz. Bəli. Hə, əla. Bu devalivasiya sizin bu proyektinizə təsir etdi mi? Təbii ki, təsir elədi. Hamıya təsir elədiyi kimi təbii ki, təsir elədi. Çünki birinci növbədə bizim birinci növbəli işimiz insanların kredit almasını asanlaşdırmaqdır və asanlaşdırmaqdan daha çox müqayisə eləyib özlərinə ən uyğun krediti tapmağıdır, ən aşağı faizli krediti tapmağıdır. Ona görə bu devalivasiya ilə bərabər kredit sifarişləri də azaldı, insanların alıcılıq gücü aşağı düşdü və biraz bəlirsizlik ortamı yarandı. Ona görə kredit sifarişləri də azaldı. Eyni şəkildə, eyni zamanda bankların bəziləri kredit verməyini dayandırdı bir müddətdir. Yəni, onlar təbii ki, bizə təsir elədi. Amma ki, bunlar hamısı müvəqqəti şeylərdir. Yəni, pozitiv baxırsan bazara. İndi əslində hələ müsbət bir yüksəliş gözləmək tezdir. Çünki əsas Avropa oyunlarından sonra bilinəcək necə gedəcəyi. Amma ki, uzun vadədə mən pozitiv baxıram. Yəni, finans texnologiyaları, finans işləri həmişə həm istehlakçıya lazım olan, həm də ki, ölkənin böyük büdcəsini təşkil edən şeylərdir. Yəni, Ramin, təşəkkür edirəm. Ramin Orucoğun sualı var. Deyir, əgər zaman maşını olsaydı və 3 il geriyə qayıtsaydın, Netrends-lə verdiyin qərarlar 3 il əvvəl verdiyin qərarlardan fərqli olardı mı? Təbii ki, fərqli olardı. Bu qədər problemi yaşamağa heç kim istəməzdi. Təbii ki, qərarlar fərqli olardı. Daha fərqli fikirləşərdim, daha... Yəni, o mövzunu çox əslində şeyləmək istəmirəm. Çünki arxa tərəfdə bununla əlaqəli işlər gedir. Amma təbii ki, fərqli olardı. Ramin Orucova da salam göndərirəm buradan. Bizim neçə il bir yerdə işləmişik. Həm Qafqaz Universitetində özü dərs deyib, oradan da tanıyıram. Yaxın dostumuzdur, sağ olsun. Bəs buradan yeni başlayan startapçılara, yeni başlayan, yeni biznes növü ilə məşğul olan gənclərə Ramin Orucova əleyküm salam söylüyür.
Təşəkkür edirəm Ramin. Yeni başlayan gənclərə nə məsləhət verərdin? Nələrə diqqət eləsinlər, belə deyək, məsləhət biraz belə şey çıxır. Nələrə diqqət eləmələrini tövsiyə edərdin? Birinci növbədə startapa başlamaq mövzusunda onu deyərdim ki, əgər doğrudan yaxşı bir ideya varsa, doğrudan özünüzün inandığı bir ideya varsa, yəni söhbət sadəcə puldan getmir, söhbət bilirəm biraz uca bu banallaşıb belə danışmaq ki, söhbət sadəcə pul qazanmaqdan getmir, söhbət nəyəsə yararlı olmaqdan gedir, bazarın da oradan da ehtiyac olduğu bir şeydən gedir. Yəni onun dalınca getmək lazımdır və onun üstündə dayanmaq lazımdır. İşləmək lazımdır, işləmək lazımdır. Mən görürəm ki, bəzi şeylər, gənclər misal üçün investisiya olmadı deyə işi dayandırırlar. Yox, investisiyasız alınmaz, investisiya olmalıdır ki, biz başlayaq. Bunlar hamısı səhv fikirlərdir. Yəni, oturub başlamaq lazımdır, oturub iş görmək lazımdır, prototip yaratmaq lazımdır, investisiyanı bir yandan axtarmaq lazımdır. Amma bu heç vaxt bizi dayandıran bir şey olmamalıdır. İnvestisiya olsun, olmasın. İnvestisiya olanda təbii ki, işlər 10 qat sürətli gedir, amma investisiya olmayanda da işlər gedə bilər. Hər gün biraz vaxt ayrı-bayrı. Şəxsən mən iki layihənin ikisində də yəni, tamamən özümüz eləmişik. Həm investisiyanı özümüz qoymuşuq, həm əsas ən böyük investisiyamızda vaxtımız olub. Oturub məşğul olmuşuq, vaxtımızı ayırmışıq. Bəlkə başqa işlərə ayırmayıb, bu layihəyə ayırmışıq. Növbəti bir... Buyur, fikrini tamamla. Bu qədər. Yəni. Növbəti bir sual gəldi izləyicilərimizdən. Elşad, nə vaxt evlənirsən? Startap və ailə həyatı bir yerdə, startap iş və ailə həyatı bir yerdə çətindir ona görə mi? Və belə bir sual. Yo, çətindir, çətin deyil. Yəni ona görə gecikməyib evlilik. Əslində belə də ki gecikməyib. Mən deməzdim ki gecikib. Belə indi vaxtlarıdır. O da ki yaxşı olacaq. Burdan gənc qızlara duyulur. Elşad hələ də subaydır. Yox, indi ağlıma basıb ki, evlənmək vaxtıdır, evlənmək lazımdır. Onda ki, indi şey fikirləşəcəyi görək. Bəs, deməli, son dövrlərdə müşahidə elədiyimiz belə deyək, faktorlardan da biri yeni parklar, high-tech parklar, digital parklar, fondlar, yeni bir dənə də olsa, bir neçə bundan əvvəl yaranmış bir venture investment kapital şirkəti high-tech park açıldı. Ən birinci Azercell Barama, ondan sonra high-tech park, Baxel Lab, ondan sonra elə high-tech park yerləşən binada yeni bir ismi BBF, ondan sonra Coworking-dən artıq sayını mən yadımda saxlaya bilmirəm nə qədərdir. Bundan başqa Qafqaz Universitetinin başladığı çox böyük bir high-tech park, Qafqaz Texnoparkı. Bunlarla bağlı fikirlərin necədir? Səncə bunlar yetərlidirmi? Və var olanlar öz işlərinin öhdəsindən kifayət qədər gələ bilirlərmi? Bazarda özünə investor deyən adamlar da çoxdur. Bazarda coworking area və yaxud da Texnopark kimi fəaliyyət göstərənlər də çoxdur, amma təəssüf ki, hamısı müvəffəqiyyətli deyil. Məsəl üçün, elə saydıqlarından bəzi texnoparklar var ki, deyək ki, 5 ildir fəaliyyət göstərir, amma hələ baxırsan ki, hələ ciddi bir layihə ortaya çıxmayıb. Yəni, belə şeylər də var. Eyni şəkildə investorlar da görürsən ki, məsəl üçün, mən investoram deyirlər, amma 3 ildir, 4 ildir hələ bir layihəyə 20 min, 30 min pul qoyulmuyub, misal üçün, o investorlar tərəfində. Yəni, amma səhv eləmirəmsə, Infipronun bir neçə milyonluq investisiyası vardı. Bəli, Golden Pay, Manat, Multibon və Vital CV. Yəni, bir neçə belə, mənələ gəlir ki, milyondan böyük bir investisiyası olmuşdu. Bəli, bazarda real investorlardan biri, bəli, Infipro olub. Doğrudan da pul ayırıb. Ondan sonra nisbətən az pul ayırsa da Xəzər Ventures bəzi layihələrə büdcələr ayırıb. Amma dediyim kimi, yəni uğurlu bir şey çıxmayıb. Real investor sayısı çox azdır. Yəni bu iki dənəsi yaxşı, doğrudan da investor demək olar bunlara, amma ki bazarda çox özünə məsəl üçün investor deyən var, startap tədbirlərdə iştirak edənlər var, amma ki baxırsan ki
startup layihələr problemləri eyni şəkildə coworking arı. Amma yenə də mən fikirləşirəm ki, tənqid eləmək üçün hələ tezdir. Hələ çox cavandır startup community, hə, startup bazarı. Ona görə belə ciddi şəkildə tənqid eləmək də istəmirəm. Texnoparklar yenidir, 1 il, 2 il yaşı var. Yəni bunlar hələ getməlidir, dünya təcrübəsini öyrənməlidir, gəlib burada onu yavaş-yavaş necə deyərlər, tətbiq eləməyə başlamalıdır. Yəni ki, çox ciddi tənqid eləmək istəmirəm sərt şəkildə. Yəni ümid eləyirəm ki, get-gedə yaxşıya gedir. Məsəl üçün yeni texnoparklar açılır. Görsən hər açılır. Amma bu gün üçün razı deyilsən. Belə deyək də. Bu gün üçün çünki biraz real davranır. Əslində belə müvəffəqiyyətli olduğunu demək mümkün səhv olar. Yəni yalan olardı, riya olardı. Amma ki müsbətə doğru getdiyini deyə bilərik ki, hə, təzə texnoparklar açılır. Buna artıq büdcələr ayrılır. Hansı firmalar məsəl üçün GSM operatorlardan sən saydığın kimi məsəl üçün Barama var idi. Artıq Baxsel də açdı bir dənə. Məsələn, Qafqaz Universitetində var idi. Görürsən ki, bizim dövlət universitetlərində də yavaş-yavaş bu gün həm də nəzərinizə çatdıraq tamaşaçılarımızın da bu gün mənə söylədilər ki, Dövlət Neft Akademiyasında da artıq bir texnopark mı yoxsa coworking mi artıq açılır? Bunlar yaxşı şeylərdir. Bir də bunların sırf misal üçün layihəyə pul ayırmaq və s. ilədən başqa, bir də hüquqi cəhətdən, hansı ki, startupların ən böyük problemləri olur. Hüquqi cəhətdən dəstək verməyi, yəni bu şeylərin avantajları bu olur ki, deyək ki, şirkət qurulumunda nələr bölünməlidir, hissələr necə bölünməlidir və yaxud da mühasibat misal üçün işləri olur, hansı ki, startuplar çox vaxt onu bilmir. Startuplar çox vaxt texnika adam olur və yaxud da ideyası olan bir marketolog olur, amma dövlətlə əlaqələr, bu vergi məsələləri, ondan sonra mühasibat məsələləri, yəni sırf belə şeylərdə o coworking areaların avantajları olur, köməyi olur startuplara. Növbəti bir sualımız da gəldi, amma bunu sən çox qısa cavablandırdın. Elşad Yusifli növbəti hansı proyektlər üzərində işləyir, yoxsa və ya işləyirmi? Onu da cavablandırdın ki, bir neçə diya artıq ağlında var üzərində. Əsasən, Alkreditin ətrafında şeylərdir. Yeni modullar ola bilər bu. Yəni, bu dəqiqə fokus Alkredit üzərindədir, amma təbii ki, əvvəlki layihə ilə əlaqəli prosesdə davam edir. Yəni bundan başqa Alkreditdən başqa Eşad indi biz bilirik ki startaplar o qədər də çox gəlirli deyil də. Bundan başqa ekstra hansısa bir işlər görürsənmi? Yəni hansısa bir fəaliyyət növü ilə məşğulsanmı? Hardasa bir müəllim kimi və yaxud da ki ekspert kimi və yaxud da ki bir trener kimi və yaxud da ki bir digital aləm mütəxəssisi kimi. Bəzi təkliflər var, Qafqaz Universitetindən təkliflər var. Yəni ki, düzü fikirləşirəm, amma bu... Yəni, təklifləri açıqsan. Bəli, təklifləri açıqam. Amma bu heç vaxt belə sən deyən kimi maddi sıxıntı olduğuna görə yox. Daha çox faydalı olmaq üçün, həm də ki, özüm də öyrənmək üçün. Məsəl üçün, bu startup weekendlər olsun, o tədbirlər olsun, hamı görür ki, mən danışsam belə o community-dən fikirlər olur, onları öyrənirsən. Bir-biri ilə danışa-danışa insanlar öyrənir, paylaşa-paylaşa öyrənir. Yəni, çox verimli olur. Ona görə ola bilər. Qafqazdan, misal üçün, faktiki indi bir təklif var. Onun üzərində fikirləşirəm və ola bilər ki, orada dərslərə girim. Növbət sualım, deməli, bu qrant layihələri ilə bağlıdır. Bildiyiniz kimi, hamımız da bilirik ki, deməli, Yüksək Texnologiyalar Naziri, Rabitə və Yüksək Texnologiyalar Naziri cənab Əli Abbasovun bu sahədəki gördüyü işlər və gənc və orta sahibkarlara göstərdiyi belə deyək, dəstəklər danılmazdır. Eyni zamanda belə bir qrant fondu var. Bu qrant fondunda artıq ikinci dəfə oldu ki, belə deyək də, gənc startapçılara qrant layihələri ayrıldı. Sən də bu birinci qrant layihələrinin qaliblərindən birisən. Bu, belə deyək, bu qrant layihələri haqqında fikirlərin nədir və ümumiyyətlə nə düşünürsən? Ümumiyyətlə onu düşünürəm ki, dövlət bu şeydə iştirak eləmək yaxşıdır. Bir bazarda bir rəqabət əmələ gətirir. Bir də ki, bunun qrant olmağı yaxşıdır. Yəni, bu qarşılıqsız puldur, sırf verilir ki,
hansısa bir layihə ərsiyə gəlsin, nəsə bir faydalı bir model əmələ gəlsin. Məbləğlər çox aşağıdır. Onu yəni onu demək lazımdır bəncə. Məbləğlər doğrudan da aşağıdır. Amma yenə də yəni ki çalışıram müsbət tərəfindən baxım ki, yeni başlayırıq da niyə? Məsəl üçün hələ bir dəfə grant verilib, 20 layihə, 30 layihəyə bir dəfə verilib. İkinci mərhələdə səhv eləmirəmsə 20 layihəyə. Amma büdcələri azaltdılar. Bəli, 20 mindən 10 minə azaltdılar. Büdcələr azaldı, amma ondan sonra məsəl üçün fondun belə müsbət bir cəhəti var ki, keçən dəfə layihə alanları yığılmışdı, dəvət eləmişdi. Orada hardasa 20-yə yaxın startapçı var idi və hamı öz fikirlərini dedi, fonddan dinlədilər, rəhbərlik səviyyəsində qeydlər apardılar. Yəni bizim fikirlərimiz, onların fikirləri, öz fikirlərini dedilər. Yəni orada belə bir debat oldu və məncə çox verimli keçdi bu debat. Və belə, misal üçün, fond belə söz verdi ki, bu üçüncü grant layihəsində iki dənə layihəyə böyük məbləğ ayrılacaq. Doğrudan da seçilib. Məsəl üçün, fond gördü ki, doğrudan da startapçılar deyir ki, büdcə çox aşağıdır. Əslində, yaxşı layihələr var, amma büdcə aşağıdır. Fond söz verdi ki, Elçin müəllim, üçüncü grantlar ayrılanda iki dənə layihəyə sırf 50 min pul ayrılsın. Amma təbii ki, presentationdan sonra təbii ki, onlar gəlib orada əsaslandırmalıdır. Doğrudan da layihənin nə qədər müvəffəqiyyətli olacağını. Yəni, məncə pis başlanğıc deyil. Amma əsas startup dünyasında əsas pulu ayıran özəl firmalar olmalıdır. Özəl firmalar olmalıdır. Venture investorlar olmalıdır. Yəni ki, bu dövlətdən türklərin yaxşı bir sözü var, deyir, hər şeyi dövlətdən bəkləməmək lazımdır. Yəni, dövlət burada balaca oyunçu olmalıdır həmişə. Həmişə firmalar buna büdcə ayrılmalıdır. Məsəl üçün, görsən ki, hansısa özəl firma haradansa bir xaricdən bir məhsul alır, bir proqram təminatı alır, 100 minlərlə pul ödəyir. Halbuki ona bənzər bazarda startup var, hansı ki o büdcənin çox kiçik hissəsi ayrılsa investor olaraq, o startupçılar o layihədən çox daha yaxşısını eləyə bilər, çox daha böyüyünü eləyə bilər və hətta gələcəkdə xarici sata bilər. Yəni ona görə birinci növbədə firmalar olmalıdır, mələk yatırımcılar olmalıdır. Hansı ki, doğrudan da bu cavanlara inanan, güvənən, onlar ayrım aldı pulu. Səncə bunlar niyə yoxdur, Elşad? Məsələn, bildiyimiz kimi ölkədə sahibkarlıq çox böyük biznesmenlər var, hansı ki, retail-də yerləşirlər, retail-də məşğuldular. Qazaxıstan investisiya edirlər, Türkmənistan bazarına investisiya edirlər, Ukrayna, Gürcüstan bazarına investisiya edirlər. Eyni zamanda ölkədə çox böyük yatırımlar edirlər. Ancaq hələ ki, onları biz görmürük və çox təəssüfləndirici haldır ki, mən də həmişə statuslarımda qeyd edirəm, heç onların Azərbaycanda elədikləri investisiyalarda bəzən elə də böyük bir gəlirlik sayəsində çalışmır, həm də çox böyük bir hissəsi minusla işləyir, zərərə işləyir və bu zərərlə işləmə aylarla davam edir, rüblərlə davamı, kvartallarla davam edir. Ancaq bu işlərini, minusda gedən işlərini riskli hesab eləmirlər, amma o bir ay itirdiklərini bir startapa investisiya eləmirlər. Səncə bu nədən irəli gəlir? Yəni hələ də düşüncələri 1980-cı ildə qalmaqları mı? Mən deyəni deyiniz, bəli. Yəni düşüncə çox köhnədə qalıb və bu kultur hələ əmələ gəlməyib bizdə. Bizdə təhsilə, elmə, pul ayırmaq kulturası, mədəniyyəti hələ əmələ gəlmir. Necə ki, misal üçün, biz götürüb 1000 manatı bir telefona veririk, amma 1000 manatı bir hansısa bir kursa, hansısa bir təhsilə ayırmağa ürəyimiz gəlmir. Amma gedib, deyək ki, son model bir telefona verə bilirik və o model, o fikir böyük investorda da eyni şəkildədir. Bəli, təbii ki, hamı eyni cəmiyyətdə yaşayırıq. O da fikirləşir ki, mən gedib bir böyük bir obyekt ala bilərəm, böyük bir bina ala bilərəm, nəinki hansısa bir startapa, hansısa bir elmi işə pul yatırım. Yəni bu kulturadan asılı bir şeydir. Bizim hələ onu biz qavramamışıq. Ümid eləyək ki, yaxın vaxtlarda olacaq. Əslində, yəni xarici təcrübələrdə Türkiyədə bu 10 ildir var, misal üçün. Bu
çox yeni bir çıxan bir şey deyil. Çox uzaqda da deyil. Məsəl üçün Qazaxıstanda böyük-böyük büdcələr ayrılır startaplara. O cümlədən o birisi digər SNG ölkələrində. Amma bizdə hələ o şey əmələ gəlməyib. Yəni nə vaxt ki biz çox bahalı maşın almaq yerinə təhsilimizə, təlimimizə pul ayıracaq və o vaxtı o startaplara da bura yazmağa başlayacaq. Çünki o dəyər eyni dəyərdir. Eyni dəyərdir ki, ora ayrılanda pul, ora ayrılmağa başlayanda bura da ayrılacaq. Bir də ki, onu da qeyd eləmək lazımdır ki, bu əsas indi pul olan kəsim biraz yaşlı kəsimdir. Hələ bu mövzulardan biraz uzaq təbəqədir. Cavanlar da, indiki cavanlar da yavaş-yavaş pullandıqca onlar da ayrılacaqlar. Hədən, məsələn, bu canlı yayımdan istifadə elədiyimiz proqramadır. Mən inanmıram ki, Periskop proqramından söhbət gedir, application-dan söhbət gedir. 120 milyon dollara satılıb. Elə proqramımızdan əvvəl də sən bir sarkazm işlətdin ki, bunu mu deyirsən, nədir, oğlanlar çox ucuz... Üzr istəyirəm, sualım yaradı keçirəm. Raşkos adlı bir yazıq ki, Elşad e-mailə nə vaxt cavab yazacaqsan? Kim yazır? Raşkos. Elşad e-mailə mə nə vaxt cavab yazacaq? Baxaram, axşam deyəndə ki, indi bizim axşamımız budur. Nə bir iki saat sonra bizdə axşam olacaq, onda baxacaq. Hə, yəni fikrimizi davam edək. Yəni, deməyim odur ki, inanmıram ki, Azərbaycansa böyük bir investora yaxınlaşıb, böyük bir sahibkərə yaxınlaşıb, mən də belə bir proqram kəşf eləmişəm ki, live streamlə və ya broadcastdan istifadə olunacaq və biz bunu nə vaxtsa Twitterə sata bilərik. Kimsə ona inanmazdı, amma yəni qardaş bunu bir neçə ildən sonra, bir neçə tamam olmamış 120 milyon dollara Twitterə satdı. İnanmıram, Bakıda 1000 dənə biznesmen olsa belə onun biri belə bir proqrama 50 min manat belə olsa, 10 min manat belə olsa investisiya eləyib sabah 120 milyon dollar ala bilər də. O dediyim kimi, o məncə o kulturadan, o mədəniyyətdən asılı ki, bu mövzuya pul ayırmaq mədəniyyəti. Yəni bu sadəcə investorlarda olan bir əksiklik deyil, bizim cəmiyyət olaraq hələ onu belə özümsəməmişik ki, bizim pulumuz olan kimi birinci təhsilimizə yatırmalıyıq, birinci təlimimizə yatırmalıyıq, nəsə öyrənməliyik, kitaba yatırmalıyıq, nə bilim, kursa yatırmalıyıq, masterclassa yatırmalıyıq. Yəni ondan əvvəl biz fikirləşirik ki, daha yaxşı maşın, daha bahalı telefon, daha marka köynək və s. Yəni bu, budur. Necə investorlar belə fikirləşir, amma elə biz özümüz də belə fikirləşirik. Yəni, bu, ümumi cəmiyyətin şeyidir. Bu arada növbəti Raşkos adlı izləyicimiz özünü biruzə verdi. Yazıb ki, zarafat idi. Rəşaddır bankdan. Bilmirəm, tanıdın mı yoxsa? Hə, tanıdım, tanıdım, bax, yox. Əla, bu arada Elşaddan bir yenə bir xahişimiz olacaq. Hələ ki, dediyimiz kimi verilişdə olan texniki qüsurlara görə üzr istəyirik. Ekranın tərpənməsi və s. və ilaxır. Facebookda status yazmışdıq. Elşad, zəhmət olmasa baxardın görək orada suallarımız varmı? Yoxsa biz davam edək öz suallarımızla. Hörmətli izləyicilər, siz də öz suallarınızı chat vasitəsilə yazıb belə deyək, Elşad Yusifliyə öz suallarınızı ünvanlaya bilərsiniz. Mən girim, başım sənin profilində idi. Yox, Facebookda təzə sual yoxdur. Bir dənə sual var. Abi, startup gözlənilir mi? Onu da artıq cavablandırdım. Onu da cavablandırdım. Elşad, bəs sən eyni zamanda dijital mütəxəssisən, həm də eyni zamanda bir startupçı olmaqla yanaşı, sahibkar startupçı olmaqla yanaşı, founder olmaqla yanaşı. Bu şirkətlərin, yadıma gəlir, Toğrul bizim qonağımız idi, bir dəfə çaya dəvət eləmişdik. Google-da çalışan dostumuz izləyirsə və nə vaxt izləyəcəksə buradan da salamlarımızı çatdırırıq Toğrula. O, Azərbaycan biznesmenlərinin, belə deyək, Azərbaycan şirkətlərinin Google-da Google Ad-dən istifadələrindən öz narazılığını bildirmişdi ki, Google üçün Azərbaycan 87-ci yerdədir deyə bir sarkazm işlətmişdir. Çünki
biz hesablamışdıq bir təxmini hesablamalar ki, belə deyək, bir reklam agentliyinin büdcəsi qədər ümumi Azərbaycan şirkətlərinin Google-da Google reklamlarda yerləşilməsi yoxdur. Elə bu gün də demək marketing çıxışlarında baxdığımda Heydərin dəsən çıxışı idi. Heydər də bunu Yapqredinin brand menedjeri də öz çıxışında, marketoloq da çıxışında vurğulamışdı ki, Azərbaycan deyə search verdikdə ideal və Baxel'dan başqa bir belə deyək, şirkət adı çıxmamışdır. Bu özü onun bariz nümunəsidir. Mən inanmıram ki, küçədəki billboardlar, küçədəki belə deyək, pankartlar, küçədəki metro reklamları və s. və ilaxır digital reklamlar qədər effektiv olar. Bu artıq dünya təcrübəsidir. Bunu dünya təcrübəsi də bizim dediyimizi təsdiqləyir. Amma nə yazıq ki, mənim düşüncəm belədir ki, biz digital reklamlara kifayət qədər büdcə ayırmırıq. Hansı ki, onu hesablaya bilirik, hədəf kütləmizi müəyyənləşdirə bilirik, amma bu offline reklamlarda bunu eləyə bilmirik. Səncə nədən irəli gəlir və bu bazar da inkişaf edəcəkmi? Əvvəlcə onu danışaq ki, digital reklam tamam bu marketing anlayışını belə deyək, alt üst deyilən o İngilizlər deyir ki, game changer. Yəni ki, bu oyunun tamam qaydalarını alt üst elədi. Tamamən yeni bir marketing dünyası əmələ gətirdilər bu digital. Çünki burada sən hər hərəkəti saya bilirsən və hər hərəkəti analiz eləyə bilirsən. Yəni bu insanlar sayta gəldi. Bunlar saytın harasına baxdılar, harasına kliklədilər, oradan hansı səhifəyə keçdilər və o səhifəyə oradan da içərdəki filan səhifəyə keçdilərmi və yaxud da keçmədilərsə nəyə görə keçmədilər? Yəni hansı addımda səhifəni bağladılar? Yəni sadəcə veb saytdan getmir. Bunu mobil applicationda da eləmək olur. Yəni insanların hərəkətlərinin hamısını analiz eləmək olur və ona görə siz strategiyanızı yenidən qiymətləndirirsiniz, yeni bir strategiya çizirsiniz, bəlkə saytda nələrsə dəyişdirirsiniz və s. Yəni bu marketing anlayışını tamamilə dəyişdirdi. Retargeting çıxdı və s. Amma bizdə niyə bu o qədər gündəmdə deyil? Misal üçün elə Google AdWords-dən başlayaq. Google bizdə bir o qədər çox istifadə olunan şey deyil, axtarış. Yəni əslində mən başqa cür fikirlər eşidirəm bazarda, amma mənim subyektiv fikrim odur ki, bizim bir nömrəli Google'un AdWords-un az istifadə olmağının bir nömrəli problemi odur ki, biz nəsə axtaranda birinci gəlib Google'da axtarmırıq. Birinci dost tanışdan soruşuruq. Yəni kimdənsə Facebook'dan kimdənsə soruşuruq və yaxud da Facebook'da status yazırıq. Dünyada bu belə deyil. Dünyada bir adam deyək ki, yaxşı keyfiyyətli misal üçün velosiped aksesuarı axtarırsa, açır Google-u və yazır. Filan velosiped velosipedin filan aksesuarı və o çıxan nəticələrdən axtarış edir. Bizdə elə olmur. Bizdə birinci zəng eləyirik velik sürən dostumuza. Ki, velosiped şeyləri, aksesuarlarını haradan tapa bilərim və s. Yəni, biz Google-u bir o qədər şey istifadə eləmirik. Ona görə, bunun da təbii ki, səbəbləri var ki, bizdə bir o qədər çox kontent yoxdur. Və burada yəni, səndən razı deyiləm. Sizin nəyə görə? Çünki Simular Web-in verdiyi nəticələrlə də, digər reytinglərin verdiyi nəticələrlə də ki, Google Azərbaycanda ən çox girilən saytdır və birinciliklə ikinciliyin arasında bir elə birincilik qədər fərq var. Yəni ki, belə deyək, birinciyə bir ay ərzində belə deyək, bir neçə milyon insan girirsə, ikinci yerdə gələn sayta ondan dəfələrlə az istifadəçi daxil olması var. Yəni, daxil olmaq məncə hələ effektiv istifadə demək deyil. Xüsusilə də o şey olaraq, yəni nəyisə axtarıramsa və alacağımsa deyək ki. Yəni alış üçün istifadə çox olumlu. Kinolar yəqin ki, axtarırlar, şəkillər. Yəni, konkret o büdcələr ayrılma modelləri çox vaxt oluraq ki, filan sözü axtaranlara bizi göstərir, filan. Yəni, mən misal üçün öz proyektlərimdə və yaxud da kömək istəyəndə, uşaqlara kömək eləyəndə baxıram ki, hansısa büdcəni qoyuruq, məsəl üçün gündəlik deyək ki, 30 euro büdcə qoyuruq, amma Google onu xərcləyib qutara bilmir. Çünki o keywordlər, deyək ki, 30 dənə keyword yazılıb və populyar keywordlər yazılıb. O keywordlər o gün o qədər axtarılmır ki, o pulu xərcləsin. O reklamı o qədər göstərsin. Yəni ki, o Google-da, Google-un çox girilməsi, o, hamıda default səhifədir, ona görə çox girilməsi. Yaxud da URL-də, Chrome-da, Chrome-dan bərabər çıxan bir şeydir ki, o nəyəsə səhv yazanda promosiyanı Google-a atır, search-in içinə atır.
Yəni bunlar da şey çox yüksəldir rəqəmləri. Amma faktiki mən doğrudan da nəsə axtarıramsa mənə lazım olan onu girim birinci növbədə Google-da axtarım. Bu bizdə o qədər yayğın olan şey deyil. Bunu mən nəyə görə deyirəm? Çünki Türkiyədə və yaxud da dünyada görürəm ki, bu belə deyil. Mən nəsə axtarıramsa, kimsə nəsə axtarsa, birinci növbədə girir Google-a və o sözü axtarır və onunla əlaqəli saytlara gedir. Aydın. Növbəti bir sualımız var və əminəm ki, bu daha çox insanı da belə deyək, maraqlandırır. Gənc və yaxud da ki, bu dijital reklamlardan istifadə edən daha çox insanı maraqlandırır. Eləcə də məni. Bir şirkət dijital reklama pul ayırarkən büdcəsinin neçə faizini Facebook və Google arasında bölməlidir? Və yaxud da ki, üçüncü başqa bir platforma varmı sənin tövsiyə elədiyində? Birinci növbədə onu deyim ki, dijitala bütün firmalar pul ayırmalıdır. Dünyada, qabaqcıl ölkələrdə və hətta SNG ölkələrinin bəzilərində, yəni qabaqcıl ölkə deyəndə hamı o dəqiqə axılına Yaponiya zad gəlməsin, elə bizim qonşu ölkələrdən də bəzilərində artıq dijital reklama ayrılan büdcə, televiziyaya ayrılan büdcəni belə keçir, yəni toplam rəqəmlərdə. Çünki bir özünüzdən fikirləşin. Mən misal üçün fikirləşirəm ki, mən televizora mı çox baxıram, yoxsa telefonumun ekranına mı? Təbii ki, telefonumun ekranına və televizordan bəlkə 10 qat daha çox baxıram. Ona görə o mobil reklam olsun və yaxud da internet qabağında nə qədər dururam. Yəni, onları baxanda görürsən ki, doğrudan da burada böyük bir potensial var. Ona görə birinci növbədə firmalar hələdir. Bizdə məncə bunu tövsiyə eləmək lazım, bunu demək lazımdır ki, offline-dan başqa dijitala böyük büdcələr ayırmalıdırlar. Dijitalın özündə nəyə ayırmalıdırlar? Dijitalın özündə Facebook mu, Google mu? Google-du, Facebook-du. İkisi arasında seçimdə hansı birincilikdə, 100% içərisində birinciliyi hansına verərdiniz? Əslində, biraz məhsula görə o dəyişir də. Bəzi məhsullar var ki, tamamən publikaya xitab edən məhsullarda Facebook-a vermək daha effektivdir, amma daha spesifik şeylər olanda Google daha effektivdir. Amma qiymət baxımından, misal üçün, mənim öz təcrübəmdən bilirəm ki, Facebook-dakı reklamlar Google-dan bir neçə qat ucuz başa gəlir. Bəs feedback hansında daha, geri dönüşüm hansında daha məhsuldarır? Yəni, yenə də məhsuldan asılıdır, deyirsən. Məhsuldan asılıdır, məncə məhsuldan asılıdır. Amma Facebook-da, indi mənim təcrübəmə görə, Google-dan o qədər ucuz başa gəlir ki, bir neçə dəfə ucuz başa gəlir. Ona görə oradan alınan elə bir ki, verim, return of investment yenə də Google-u üstələyir mənim subyektiv fikrimdə. İndi bəlkə hansısa konkret məhsullarda elə olmaya bilər, amma mənim gördüyüm, mənim təcrübəmdən çox vaxt görmüşəm ki, Facebook daha effektiv olur. Aydındır. Son olaraq sualımız, Azərbaycanda hal-hazırda top 5 startup sizin üçün hansıdır? Birdən belə sual verəndə cavablamaq çətin olacaq. Amma top 5-dən 2 dənəsi məlumdur da. İkisi məlumdur kimdir. Ya, tam ciddi. Yəni, top 5-likdə əslində bu daha spontan, daha yaxşıdır ki, həmin an ağlında olan şirkətlər gələcək. Tam ciddi deyəndə də mən indi startupları hansılar deyəndə mən birinci ağılıma gələn odur ki, startup bir doğrudan pul qazana bilən startuplardan gedir də söhbət. Bəli, əlbəttə ki. İdeya mərhələsində olan və yaxud da development mərhələsində olan yaxşı ideyalar olur, amma bilə bilmirsən ki, bu doğrudan da nəsə nəticə əmələ gələcək ya yox. Ona görə yenə dediyim kimi tam ciddi olaraq da desəm, bilmirəm çox subyektiv mi olacaq, yəni Üzəsində bizim, çox subyektiv fikirləriniz maraqlıdır bizim. Bizim layihələr layihələri mən sayardım. Ondan sonra real nəticə almış layihələrdən Shopera doğrudan yaxşı layihədir. Yəni, sənlə danışırıq deyə deyil. Çünki bir büdcəsi olan bir layihədir, yəni transaction olan bir layihədir. Həm tanınmaq baxımından, bazarda awareness baxımından, həm də ki, doğrudan həqiqətən pul qazanmaq baxımından. Misal üçün, o Smart Plane layihəsi mənim çox xoşuma gəlir. Düzdür, hələ pul qazanmır, amma o doğrudan da perspektivli layihə olaraq görürəm mən onu, o uçan təyyarəni. Ondan başqa, BetClip pis layihə deyil, BetClip də yaxşı ideyadır. Düzdür, biraz
gerçekleştirilməyində biraz gecikmələr oldu. Məncə o daha əvvəldən çox sürətlə getməli idi. O da yəqin ki, investment problemlər olduğuna görə. Başqa hansı layihə var? Bu Mob Channel layihəsi yaxşı layihədir. Yəni aklıma gələnlər bunlardır. Bəlkə də hansılarısa saymadım. İndi birdən belə sual verəndə aklıma ilk bunlar gəldi. Təşəkkürlər Rəşad, çox sağ olun. Vaxt ayırdınız, dəyərli fikirlərinizi bizimlə və tamaşaçılarımızla bölüşdünüz. Siz sağ olun. Belə bir romantik ortamda, Toskada oturmuşuq. Yaxınlarda olan varsa elə gəlsin qonağımız olsun bir çaydan. Çayımıza qonaq olsun. Qəşəng hava var. Burada hələ bir 2 saat da burada oturacağıq yəqin ki. Meylə cavab verəcəm. Meyllərə də baxacağam biraz. Raşkosa da buradan çatdırırıq ki, Eyşad 2 saat ərzində sənin meyllərinə cavab yazacaq. Raşkos. Oldu. Hörmətli tamaşaçılarımız, təşəkkür edirik bizi izlədiyinizə görə. Kanalı izləməyə də davam edin. Maraqlı dostlarla, müsahibələrimizi, maraqlı insanlarla müsahibələrimizi davam edəcəyik. Biznes aləmindən ictimai fiqurlar, ictimai personlar, belə deyək, maraqlı hadisələr olsa onları bölüşəcəyik. Hər kəsə uğurlar. Gecəniz xeyrə qalsın.